Salam əziz dostlar və dəyərli izləyicilər. Sizi üçün Çiçək qəsəbəsində qeyri-yaşayış sənəti olan, yəni obyekt sənəti olan belə bir 41-44 kvadratlıq sizi üçün obyekt çatmışam. İstəsəz ev kimi, istəsəz obyekt kimi fəaliyyət göstərmək sizi üçün əlverişli olacaq dostlar. Super qiymətə 44 kvadrat, yenə dediyim kimi kupçalı, qeyri-yaşayış kupçası ilə, yəni obyekt kupçası ilə 39 min manat nəqd qiyməti. Gəlin evimizin içi ilə tanış olaq. Çiçək qəsəbəsində binaların düz özü. Baxın, burada belə bir qapısı da var. Belə bir otağı var. Buradan gəlirsən, burada belə bir mətbəxi var. Salon, çox bir obyekt eləyə bilərsiniz. Burada belə bir hamam sanuzeli var.